İranın ali dini lideri Xamenei'nin Azərbaycandakı nümayəndəsi Ocaq Necatın Bakıdakı ofisi bağlanıb. Yenyavaz.com xəbər verir ki, bu barədə Daxili İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, son günlər COVID-19 virusuna yoluxanların sayı artıb və bu səbəblə bugün polis əməkdaşları və digər mütəxəssislərin iştirakı ilə şəhərin bir neçə yerində baxış keçirilib. Həmin yerlərdən də birinin Hüseyniyyə məscidi olduğu məlum olub. Buna görə də həmin yerlər, o cümlədən də məscidin fəaliyyəti dayandırılıb. Hazırda orada epidemioloji xidmət tərəfindən müvafiq tədbirlər görülür.